Hoş geldiniz Zeynep Hanım. Bu günleri sizi Moskova'da yani
Keçmiş Sovetlər Birliyinin paytaxtı Moskvada sizi görmək, yəni Azərbaycan diasporasının qarşısında çıxış etməyinizlə, yəni Moskva şəhərinə təşrif buyurmuşuz. Yəni buna görə biz, yəni bura yığışan bütün yoldaşlar adına, diaspora üzvləri adına sizə özlərinə minnətdarlığımı bildirirəm. Burada Azərbaycan SSR teatrının uşudi tribinəçilər, sonra Azərbaycan Milli Mədəniyyət Muxtariyyətinin sədri Ağadaş Kərimov, bizim professorumuz Azərbaycan cəmiyyətinin sürprizlə etili Əhməd müəllim və eyni zamanda bizim elə hamımızın öz həyat yoldaşlarımız və yaxud da ki, Azərbaycan diasporanın üzvləri, eyni zamanda Azərbaycan məktəbinin kollektivi Emir müəllim, Qorxmaz müəllim başda olmaqla sizi qarşılayırlar. Sizə uzun ömür, can sağlığı diləyirik və arzumuz budur ki, Zeynəb xanım həmişə Yaşar xanımdır, həmişə Yaşar müğənnidir. Allah sizə uzun ömür, can sağlığı, bir daha sizin gəlişinizi biz alqışlayırıq.